Zaqatalada baş verən partlayışın təfərrüatları məlum olub. Rayon prokurorluğundan verilən məlumata görə sentyabrın 30-unda Zaqatala rayonunun Yengiyan kəndində baş vermiş partlayış nəticəsində bir nəfərin ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1994-cü il təvəllüdlü Həmid Gülməmmədovun qeyd edilən tarixdə Məqsəd Rızayev və İlqar Cumayevlə aralarında yaranmış mübahisə zamanı üzərindəki əl qumbarasını atması nəticəsində baş verən partlayışla əlaqədar aldığı xəsarətlərdən ölməsi, Məqsəd Rızayevin isə növbəti gün müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Zaqatala rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1.29, 120.2.7 və 228.1-ci maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır.